Əziz izləyicilərim, sizi Mehtəbatda salamlayıram. Bugün sizə Mehtəbatda o torpağın içində yerləşən 6 otaqlı 2 mərtəbəli bu gözəl evi təqdim edirəm. Əzizlərim, bu evimizin qonaq otağıdır. Birinci mərtəbədə. Bu ailə otağıdır. Bura isə mətbəx. Bura sandıq. Bura belə belə artıq otaq. Pilləkanın altı qladovka, banka balan yığmaq üçün. İndi isə gedək ikinci mərtəbə ilə tanış olaq. Biz hal-hazırda evin ikinci mərtəbəsindəyik. Bura evin giriş hissəsi. Burada yenə böyük bir qonaq otağı. İkinci mərtəbə üçün salınız ev. Yenə burada böyük bir yataq otağı. Bura ailə otağı. Bu isə uşaq otağı. Balkona çıxış var. İki mərtəbədən əlavə üçüncü mərtəbə isə mansaqdır. Mansaq təmirsizdir deyə oranı çəkmirəm. İndi gedək evin həyəti ilə bağlı baxçalı həyətini sizə təqdim edirəm. Görün nə gözəl bağı, baxçası, həyətdə bar verən meyvə ağaçları. Çox gözəl evdir ki, masa Allah yerini verir. Əzlərim, evin qiyməti 235 min manatdır. Riyan alıcı üçün endirim yeriyyəsi tərəfində olacaq. Sənəti qutcadır.